Azərbaycan bərpa olunan mənbələr əsasında istihlak ediləcək elektrik enerjisi qurğularının toplam gücünü 17 dəfə artırmaq niyyətindədir. Energetika Nazirliyinin dünyanın aparıcı enerji şirkətləri ilə bağladığı anlaşma müqavilələrinə görə ölkə ərazisində günəş və külək enerjisi istehsalı üzrə işə salınacaq yeni elektrik stansiyalarının toplam gücü 28 gigavatı ötəcək. Hazırda isə Azərbaycanın bərpa olunan mənbələr əsasında elektrik enerjisi istehsalı üzrə generasiya qurğularının toplam gücü 1,7 gigavat təşkil edir. Özü də bu qurğularda bərpa olunan mənbələr əsasında istehsal ediləcək elektrik enerjisinin 75%-dən çoxu ixrac ediləcək. Çünki hazırda Azərbaycanın bütün elektrik stansiyalarının toplam gücü 8,4 gigavata bərabərdir. Bu generasiya qurğuları tərəfindən istehsal edilən elektrik enerjisinin yalnız 90%-i yerli istehlaka yönəldilib, qalanı ixrac edilib. Yəni ölkənin daxili tələbatı üçün 7 gigavatlıq generasiya qurğularının istehsalı da yetərlidir. Beləliklə, yaxın və orta perspektivdə Azərbaycan dünyanın ən iri yaşıl enerji ixracatçılarından birinə çevriləcək. Energetika Nazirinin müavini Elnur Sultanovun reala müsahibəsindən də aydın olur ki, bütün ölkə ərazisində bərpa olunan mənbələr əsasında istehsal ediləcək elektrik enerjisinin çox vektorlu istiqamətlər üzrə ixracı düşünülür. Azərbaycanın dediyim kimi dünyaya göstərəcəyi və əməli ilə göstərəcəyi bir neçə məsələ var. Bizə elə gəlir ki, bunların ən əhəmiyyətlərindən bəziləri yaşıl enerji zonalarıdır ki, biz bunu həm Qarabağ və Şərqi Zəngəzurda, həm Naxçıvanda tətbiq eləyirik, bilirsiniz. Yəni faktiki olaraq hal-hazırda işğaldan azad olmuş ərazilərdə tətbiq olunur və cənab prezidentin tapşırığı ilə Naxçıvan üçün də hazırlanmaqdadır. Bu bütün dünyada imitasiya edilə biləcək yaxşı mənada bir modeldir. İkinci əhəmiyyətli məqamlardan biri Azərbaycan koridorlar birləşdirmədə çox-çox əhəmiyyətli rol oynamış ölkədir. Həm transport nöqteyi nəzərindən, həm enerji sahəsində və bizim bilirsiniz ki, yaşıl enerji sahəsində yaşıl enerji koridoru üzərində işlər gedir. Xəzər dənizini Avropa İttifaqına birləşdirmək üzrə. Orta Asiyalı qardaşlarımız Xəzər dənizi vasitəsilə Azərbaycanı və Qazaxıstanı, oradan da Özbəkistana uzanmaq şərti ilə birləşdirmək planları üzərində işləyir. Bizə elə gəlir ki, bu sahədə də digər bir çox sahə kimi Azərbaycan bütün dünyaya örnək olacaq və bütün dünyanın uğurla təkrar edə biləcəyi bir model təqdim edir. Təbii ki, bu enerji ixracından Azərbaycan böyük vəsaitlər əldə edə biləcək. İstifadəyə veriləcək bu transformasiya gücləri Azərbaycanın hər il orta hesabla 32 milyon saat meqavat elektrik enerjisi ixrac etməsinə imkan yaradacaq. Bu, hazırki qiymətlərlə Azərbaycanın 3-4 milyard dollar gəlir əldə etməsi deməkdir. Amma gələcəkdə qiymətlərin daha yüksək olacağı ehtimal edilir. Çünki neft erası bitdikdən sonra yaşıl enerjiyə tələbat artacaq. Amma Azərbaycanın gəlirləri təkcə bununla bitməyəcək. Yeni qurulan günəş və külək elektrik stansiyalarının bir qismi daxili bazarda qazla işləyən turbinləri əvəz edəcək. Bu isə Azərbaycana ixrac üçün yeni qaz həcmləri qazandıracaq. Misal üçün, 2023-cü ilin 26 oktyabr tarixində istifadəyə verilmiş 230 meqavatlıq Qaradağ Günəş Elektrik Stansiyasında hər il 110 milyon kubmetr həcmində təbii qaza qənaət edilir. Yəni, ölkə qaz ixracı üçün əlavə həcmlər uyğun olaraq əlavə qazanc əldə edir. Azərbaycanın yaşıl enerji layihələrindən əldə edəcəyi ən böyük qazanc isə ekologiya sahəsində olacaq. Məhz Qaradağ Günəş Elektrik Stansiyasının sayəsində atmosferə atılan karbon emissiyası 200 min ton azalacaq. Təsadüfi deyil ki, Azərbaycan Birləşmiş Millətlər Təşkilatı səviyyəsində 2050-ci ilə kimi karbon emissiyasını 1990-cı ilə müqayisədə 40% azaltmağı öhdəliyi olaraq götürüb. Həyata keçirilən yaşıl enerji layihələri bu öhdəliyin uğurla əməl edilməsinə imkan yaradacaq. Dünyanın aparıcı enerji şirkətləri ilə Azərbaycanın bağladığı yaşıl enerji sazişlərinin hesabına ölkədə 125 mindən çox iş yeri açılacaq. Əksəriyyəti əyalət regionlarında açılacaq bu iş yerləri Azərbaycanda yeni istehsalat, texnologiya mərkəzlərinin yaranmasına səbəb olacaq. Bərpa olunan enerji mənbələri üzrə Beynəlxalq Agentliyin hər il təqdim etdiyi hesabatlardan belə aydın olur ki, 1 gigavatlıq yaşıl enerji güclərinin işə salınması orta hesabla 4200 yeni iş yerinin yaradılması ilə nəticələnir. Azərbaycanın bərpa olunan enerji mənbələrinin istismarı üzrə planlaşdırdığı layihələrin toplam gücü isə 28 gigavata yaxındır. Bu gücün böyük bir hissəsi təxminən 23 gigavatı günəş enerjisinin payına düşür. Yəni, ən çox iş yerləri günəş enerjisinin transformasiyası üzrə açılacaq ki, bu hazırki dünya trendinə uyğundur. Ümumiyyətlə, bərpa olunan enerji mənbələri üzrə Beynəlxalq Agentliyin hesabatına görə, hazırda bütün dünya üzrə bərpa olunan enerji sektorunda açılan iş yerlərinin çoxu günəş elektrik stansiyalarının payına düşür.
payına düşür. Məsələn, 2022-ci ilin sonuna günəş elektrik stansiyalarında çalışan işçilərin toplam sayı dünya üzrə 4,9 milyona çatıb. Su elektrik stansiyalarında 2,5 milyon və külək elektrik stansiyalarında 1,4 milyon iş yeri var. Bioenergetika sahəsində isə 2,5 milyon adam işləyir. Günəş elektrik stansiyalarına dünya trendinə çevirən əsas amil günəş bateriyalarının faydalı iş əmsalının yüksəlməsidir. Hazırda nisbətən ucuz başa gələn amorf silisium əsasında hazırlanan günəş bateriyalarının faydalı iş əmsalı 14-16% ətrafında dəyişir. Halbuki bahalı texnologiyalar əsasında əldə edilən kristallik silisium əsasında istehsal edilən günəş bateriyalarında faydalı iş əmsalı 20%-dir. Düzdür, günəş enerjisinin 40%-ini elektrik enerjisini çevirməyə imkan verən günəş bateriyaları da var. Amma təbiətdə az yayılan qalium, arsen və germanium kimi elementlər əsasında istehsal edildikləri üçün çox baha başa gəlirlər. Buna görə alimlər yer kürəsində geniş yayılmış və çay daşlarının tərkibində 90%-ə qədər yer tutan silisiuma böyük ümid bəsləyirlər. Silisium əsaslı günəş bateriyalarının tətbiqi energetika ilə yanaşı elektronika sektorunda da çox sayda iş yerinin açılmasına imkan yaradır. Kristallik silisiumdan 100 dəfə nazik olan bu günəş bateriyaları dumanlı havalarda da işləy olur. Azərbaycan regionlarda günəş elektrik stansiyalarının inşası ilə yanaşı bu bateriyaların istehsalını da təşkil edə bilər. Bu, ölkə regionlarında məşğulluğa ciddi dəstək ola bilər. Məsələn, hökumət Naxçıvan Muxtar Respublikasında 1 gigavat gücündə yaşıl enerji dəhlizi yaratmaq niyyətindədir. Naxçıvanda istehsal olunacaq enerji Türkiyə və Avropaya ixrac ediləcək. Bu layihələr Muxtar Respublikada 4200-dən çox daimi iş yerinin açılmasına imkan verəcək. Bu, Naxçıvanda 2023-cü ildə açılan iş yerlərinin toplam sayından 4,6 dəfə çox olacaq. Ötən il Muxtar Respublikada açılan yeni iş yerlərinin sayı 907 olmuşdu. Eyni nəticələr azad edilmiş ərazilərdə də əldə ediləcək. İlkin araşdırmalara görə Qubadlı, Zəngilan, Cəbrayıl və Füzuli rayonlarında günəş enerjisi layihələri üçün texniki potensial 7,2 gigavatdan artıq qiymətləndirilir. Eyni zamanda Laçın və Kəlbəcərin dağlıq ərazilərində külək enerjisinin 2 gigavat həcmində texniki potensialın olması müəyyən edilib. Bu isə azad edilmiş ərazilərdə toplam olaraq 40 minə yaxın yeni iş yerinin yaradılmasına imkan yaradacaq. İspanya və İtaliya kimi Cənubi Avropa ölkələrində başlanan quraqlıq bütün region ölkələrində ciddi narahatlığa səbəb olub. Ekspertlər Aralıq dənizi regionunda müşahidə edilən quraqlığı 2023-cü ildə qeydə alınmış rekord istilərlə əlaqələndirirlər. Avropa İttifaqı yanında Kopernik İqlim Mərkəzi ötən ili rəsmi olaraq 1850-ci ildən bəri aparılan bütün müşahidələr tarixinin ən isti ili sayıb. 2023-cü ilin orta illik temperaturu sənaye dövründən əvvəlki səviyyədən 1,48 dərəcə yüksək olub. Kopernik İqlim Mərkəzinin analitikləri həm də iqlim rekordlarının bir-birini əvəzlədiyi 2023-cü ili son 100 min ilin ən isti ili sayıblar. 2024-cü ilin yanvar-fevral aylarında Aralıq dənizi regionunda müşahidə edilən quraqlıq da bu rekord istilərin nəticəsi sayılır. Avropa Quraqlıq Rəsədxanasının məlumatına görə quraqlıq nəticəsində qitənin cənub regionlarında əkinlərin 45%-nə zərər dəyib. Bu, ötən ilin uyğun dövrü ilə müqayisədə yetərincə yüksək rəqəmdir. 2023-cü ilin yanvar-fevral aylarında həmin bölgənin əkinlərinin yalnız 31,3%-ində quraqlıq qeyd alınmışdı. Quraqlıq o qədər dərinləşib ki, artıq şəhərlərin su ilə təchizatı ciddi problemə çevrilib. Məsələn, İtaliyanın Siciliya adasında son 20 il ərzində ilk dəfə quraqlıq üzündən fövqəladə hal elan edilib. 5 milyon əhalisi olan ada hazırda quraqlıqla mübarizə aparır. Adanın böyük şəhərlərində ilk dəfə olaraq su təchizatı xüsusi qrafikə keçirilib. Əks halda yüzlərlə ailənin suyu tamamilə kəsilə bilər. Siciliyanın mərkəzi Palermo'nun yaxınlığında yerləşən və şəhərin əsas təchizatçısı olan su anbarının səviyyəsi kəskin düşüb. Hazırda anbarda ümumi həcmin 20%-ə qədər su var. Meteoroloqlar bunu 2023-cü ilin yayında havanın temperaturunun 45 dərəcəyə qədər yüksəlməsi, həmçinin qış mövsümündə yağışların az olması ilə izah edirlər. İspaniyanın Kataloniya muxtar bölgəsində isə su anbarlarında səviyyə ümumi tutumun 16%-dən aşağı düşüb. Muxtar bölgənin mərkəzi Barselonanı su ilə təchiz edən anbar tamamilə quruyub. Bölgədə artıq 4 ildir ki, yağış olmur və bu ildə gözlənilmir. Kopernik İqlim Mərkəzi bildirir ki, fevral ayında temperatur normadan 0,8 dərəcə yüksək olub. Kataloniyada dəniz suyunun duzsuzlaşdırılması və tullantı sularının təmizlənməsi üzrə qurğular da tam gücü ilə işləyir. Hətta turizm obyektlərində belə təmizlənmiş tullantı sularından istifadəyə keçilib. Məsələn, Barselona yaxın
yaxınlığında bir oteldə il ərzində 10 min ton tullantı suyunu təmizləyərək təkrar istifadə edirlər. Otel həmin suları öz ərazisində yetişdirdiyi tərəvəzlərin becərilməsinə yönəldir. Ümumilikdə Kataloniya əhalisinin suya olan ehtiyacının 25% təmizlənmiş tullantı sularının hesabına ödənilir. Tullantı sulardan ərzaqlıq su istehsalı üçün də istifadə edilir. Amma bu su birbaşa süfrələrə verilmir. Həmin su qurumaqda olan çay yataqlarına buraxılır və təbii su dövriyyəsi bərpa edilir. Daha sonra təmizlənərək ərzaqlıq su kimi evlərə verilir. Bununla yanaşı Kataloniyada dəniz suyunun duzdan təmizlənməsi qurğularının da sayı artırılır. Qurğular alternativ enerji ilə qidalandırılır ki, bu da xərcləri xeyli azaldır. Bununla yanaşı Avropada suya qənaət istiqamətində qanunvericilik aktlarının qəbul edilməsinin vacibliyi də vurğulanır. Çünki quraqlıq dövrünün hələ uzun çəkəcəyi ehtimal edilir. Kopernik İqlim Mərkəzinin məlumatına görə artıq 9 aydır ki Avropanın bir çox ölkələrində anormal istilər müşahidə edilir. Məsələn, fevral ayında Rumıniyada havanın orta temperaturu iqlim normasından 6.8 dərəcə, İsveçrədə 4.6 dərəcə, İngiltərədə isə 2.9 dərəcə yüksək olub. Bu isə qarşıdan gələn dövrlərdə vəziyyətin daha da çətinləşəcəyini göstərir. Əslində Avropada atılan bu addımlar Azərbaycan üçün də örnək ola bilər. Birləşmiş Millətlər Təşkilatının proqnozlarına görə Azərbaycanın su ehtiyatları 2050-ci ilə kimi 40% azalacaq. Hazırda Azərbaycanın ümumi illik su ehtiyatları 21 milyard tona yaxındır. Statistikaya görə hər il Azərbaycanda təbii mənbələrdən 14 milyard tona yaxın su götürülür. Yəni, bu faktiki istehlak göstəricisidir və ümumi ehtiyatların 67% deməkdir. Əhalinin sayı artdıqca, kənd təsərrüfatı və sənaye sektorları inkişaf etdikcə təbii mənbələrdən götürülən suyun miqdarı da artacaq. Bu isə təbii ki, 2050-ci ildə Azərbaycanın su çatışmazlığı ilə üz-üzə qoyacaq. Həmin il Azərbaycanın illik su ehtiyatlarının toplam həcminin 12.5 milyard tona düşəcəyi proqnozlaşdırılır. Yəni, nəzər olaraq, 2050-ci il Azərbaycanda ən azı 1.5 milyard ton su kəsri olacaq. Amma real olaraq su kəsri daha yüksək olacaq, çünki su mənbələri ilə istehlak zonaları arasında coğrafi disbalans yaranacaq. Bu isə istehlak zonalarında su qıtlığını daha da dərinləşdirəcək. Yəni, Azərbaycan su qıtlığı üzrə Avropanın indi həll etdiyi problemləri dərindən öyrənməli və suya qənaət üzrə texnologiyaları indidən tətbiq etməlidir. Əks halda 2050-ci ildə çox gec olacaq. Bu ilin fevral ayında dünya üzrə ən yüksək inflyasiya göstəricisi Argentinada qeyd alınıb. Argentina Statistika İnstitutunun məlumatına görə fevralda inflyasiya 13.2% olub. Son bir il üzrə götürdükdə qiymətlər 276.2% artıb. Bu göstərici Azərbaycanın fevral ayında qeyd alınmış illik inflyasiya göstəricisindən 345 dəfə yüksəkdir. Dövlət Statistika Komitəsinin məlumatına görə fevral ayında Azərbaycanın illik inflyasiya göstəricisi 0.8% bərabər olub. İllik ifadədə Azərbaycanda ərzaq qiymətləri hətta 0.8% aşağı düşüb. Bu, hökumətin 2023-cü ildə və cari ilin ilk 2 ayında apardığı effektiv anti-inflyasiya tədbirləri sayəsində baş tutub. Azərbaycan inflyasiyaya təsir göstərən daxili və xarici amilləri cilovlamağı bacarıb. Bu tədbirlər 2024-cü ilin 2 ayında daha səmərəli olub. Yəni, 2023-cü ilin dekabr ayında 2.2%-ə bərabər illik inflyasiya göstəricisi 2024-cü ilin fevralında 0.8%-ə bərabər olub. Amma Argentinada vəziyyət getdikcə pisləşir və ekspertlər martda vəziyyətin daha da dərinləşəcəyini proqnozlaşdırırlar. Onların fikrincə bu, inflyasiya böhranının üzərinə məşğulluq böhranı da əlavə edəcək. Argentinada bununla bağlı vəziyyət indi də normal deyil. Bu ölkədə əmək haqqının artımı qiymət artımından xeyli geridə qalır. Amma bu hələ son deyil və iş yerlərinin bağlanması riski də var. Bu isə ciddi sosial problemlərə səbəb ola bilər. Martda Argentinada həmçinin elektrik, qaz və su tariflərinin də artırılması gözlənilir. Bu da təbii ki, inflyasiyanı körükləyən amildir. Ayın ilk həftəsində ərzaq qiymətlərinin bahalaşması müşahidə edilib. Argentina bu məsələdə yalnız deyil və hətta inflyasiya marafonunda onu əsasən Azərbaycanın yerləşdiyi yaxın şərq regionunun ölkələri izləyir. Məsələn, fevralda Misirdə 11.4% və Türkiyədə 4.5% inflyasiya qeyd alınıb. Yüksək inflyasiya səviyyəsi hər şeydən öncə insanların yoxsullaşmasına səbəb olur. Belə şəraitdə hətta işləyən insanların bir qismi yoxsulluq səviyyəsindən aşağı vəziyyətə düşür. Həmçinin istehlak azalır və bu da işsizliyə səbəb olur. İstehlakın azalması nəticəsində istehsal da aşağı düşür və şirkətlər işçiləri ixtisar etməyə məcbur olurlar. Göründüyü kimi Azərbaycanda aparılan anti-inflyasiya siyasəti əmək bazarını bu cür risklərdən qoruyur.
Husi silahlılarının hücumu ilə bağlı tankerlərin Qırmızı dənizdən yan keçməsi dünya bazarında yanacağa gündəlik tələbatı artırıb. Bu isə dünya bazarında neftin qiymətinə artan istiqamətdə təsir göstərib. Analitiklərin fikrincə neftin bahalaşması 2024-cü ilin qarşıdan gələn aylarında da davam edəcək və bir barelinin qiyməti 90 dolları keçəcək. 2023-cü ilin dekabr ayında dünya birjalarında neftin bir barelinin qiyməti 80 dollardan aşağı idi və qiymətin ucuzlaşması müşahidə edilirdi. Məsələn, 12 dekabrda Brent neftinin bir barelinin birja qiyməti 73,36 dollara bərabər idi. Lakin Husi silahlılarının Qırmızı dənizin Yəmən sahillərinin yaxınlığında ticarət gəmilərinə, o cümlədən neft tankerlərinə hücumu vəziyyəti dəyişib. Neft bahalaşmağa başlayıb və Brent etalon nefti 2024-cü ilin martın 19-unda birja hərraclarını bir barel üçün 87,42 dollarla başa vurub. Analitiklər bunun qarşıdakı aylarda da davam edəcəyini və 3-cü rübdə bir barelin qiymətinin 90 dollardan yüksək olacağını vurğuluyurlar. Məsələn, Amerikanın iri maliyyə qruplaşması Morgan Stanley'nin analitikləri bu amili nəzərə alaraq 2024-cü ilin neft qiyməti proqnozlarını barel üçün birdən-birə 10 dollar artırıblar. Dünyanın ən iri neft treyderlərindən olan Vitol şirkətinin araşdırmalarına görə, Yəmən Husilərinin Qırmızı dənizdə ticarət gəmilərinə hücum etməsindən sonra dünya bazarında yanacağa gündəlik tələbat 100 min barel artıb. Nəticədə bütün dünya üzrə gəmilər münaqişənin başlamasına qədər olan dövrlə müqayisədə 3% artıq yol sərf etməyə məcbur olublar. Təbii ki, Amerika hökuməti neftin iqtisadi üçün arzu olunmaz sürətlə bahalaşmasının qarşısını almağa çalışır və öz strateji ehtiyatları hesabına qiyməti cilovlamağa çalışırlar. Amma bu uzun müddət davam edə bilməz, çünki Amerikanın özündə neftin barelinin qiymətinin 100 dollara qədər bahalaşmasına çalışan dairələr var. Hesablamalara görə şist nefti istehsalçılarının yığılmış zərərinin kompensasiyası üçün qiymət məhz bu səviyyəyə qədər qalxmalıdır. Yəni istənilən ssenaridə neftin bir barelinin qiyməti 90 dollar ətrafında dəyişəcək ki, bu Azərbaycan üçün çox əlverişlidir. Hər halda 2024-cü ilin dövlət büdcəsində neftin bir barelinin qiyməti 60 dollar nəzərdə tutulub. Qiymətin bundan yuxarı səviyyədə cərəyan etməsi Azərbaycanın strateji valyuta ehtiyatlarının artmasına, büdcə öhdəliklərinin problemsiz yerinə yetirilməsinə imkan yaradır.